Teşekkür ederim ki bu tədbirə dəvət elədiyiniz kimi minnətdaram sizə, yəni bu təşkilatçılara, xüsusilə klubun fəxri prezidenti Hacı Məhərəmə. Yəni doğrudan da mən bilirsiniz ki oğlum da bu komandada çıxış eləyir və son vaxtlar yaxından gəlib gedirdim bu kluba və Azərbaycanda belə bir klub eşitmişdim, amma onun şəraitini görməmişdim və bunlara görəndən sonra da doğrudan da belə deyə, Azərbaycanda belə bir klubun uşaq akademiyası olmasının sevindirir məni. Ona görə ilk növbədə bir daha klub rəhbərliyinə təşəkkür bildirirəm ki, yəni belə bir şərait yaradı. Gənc olmağına baxmayaraq artıq əlincə klubu artıq necə deyirlər söz etməyə başlayıbdı. Artıq həm 3 yaş nominasiyasında çıxış edirlər və hər biri yüksək yerlərdə çıxış edirlər. Ona görə bu baxımdan klubu təbrik edirəm və bu qarşıdan gələn yeni münasibəti ilə bütün futbolçuları, rəhbərliyi təbrik edirəm.